Rahim, qardaş sual verir ki, bəs kababxanada, yəni kabab bişirilən yerdə işləmək, hansı ki, orada halal ətlərlə bərabər həmçinin haram ətlər də istifadə ediləcək və ya edilir, elə yerdə işləmək olarmı? Ümumən, belə yerlərdə işləmək əsli caizdir. Yəni, kabab və s. bişirilən və ya elə deyə də yeməkxana və s. yerlərdə işləmək olar. Lakin bir şərtlə ki, orada haramdan istifadə edilməsin. Haramdan istər yiyəcəklər, istər içəcəklər arasında haram olan şeylərdən istifadə edilməsin. Əgər elə bir halda orada işləmək caiz deyildir. Hətta bir kəs ki, orada işləyirsə, oranı tərk eləməlidir. Oranı tərk eləməlidir. Müxtəsər bu qədər. Allah bilir. Assalamu aleykum və rahmetullah və bərəkatuhu.